Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Kənddə su quyusu qazılarkən qızıl aşkar edilib. Hadisə Ağcabədi rayonunun Hacılar kəndində baş verib. Kənd sakinlərindən əldə etdiyimiz məlumata görə, kənddə su quyusu qazarkən qəribə metal parçaları ilə qarşılaşıblar. Daha sonra məlum olub ki, həmin metal parçaları qızıldı. Kənd sakinləri bu barədə dövlətə məlumat veriblər. Məlumata görə, uzun illər əvvəl həmin kəndin içərisindən Kəlbəcərdən gələn çay keçib. Kəndin ərazisi çökəkdə olduğu üçün dağdan gələn təbii qızılar kənd ərazisində torpağa hopub. Hazırda kəndin giriş-çıxışına polis postları qoyulub. Köhnə çay yatağında böyük miqdarda qızılın olduğu deyilir. Kənd sakinlərinin həyətindən çıxan qızılın dəyərinin 25%-nin onlara veriləcəyi məlumatı verilib.